Ukrayna-Rusiya savaşı bütün region üçün ən önəmli məsələ olaraq qalır. Əslində o da bizim taleyimizdir və mən başa düşürəm ki, bizim izləyicilərimizin bir hissəsi həqiqətən də gərginlik içində müşahidə edirlər ki, Rusiya raketlərlə Ukraynanın dərinliklərinə, şəhərlərə zərbə endirir, mülki obyektləri dağıdır, məktəbləri, xəstəxanaları, məişət obyektlərini raketlərlə vurub dağıdır, çoxsaylı mülki insanlar tələf edilir. Və insanlarda sual yaranır ki, bəs hanı Ukraynaya vəd edilmiş hava hücumundan müdafiə sistemləri? Bəs nəyə görə bu sahədə dönüş olmadı? Bizim sadiq izləyicilərimiz yəqin xatırlayarlar ki, mən bir neçə aydır deyirəm ki, bu ilin yazında vəd olunmuş hava hücumundan müdafiə sistemləri təəssüf ki, hələ də Ukraynaya verilməyib. Onların bir batareyası hələ Ukraynaya gəlib. Amma qərarlar verilib. Bu ilin payızında nəhayət həmin o strateji hava hücumundan müdafiə sistemləri Ukraynaya veriləcək. Bəli, məndə də təəssüf yaradır ki, orada müəyyən qərarlar ləng yerinə yetirilir. Təbii ki, o Patriotları, SAMP-T sistemlərini idarə edən hərbçilər təlim də görməlidirlər. O bir an içində baş vermir. Amma daha öncədən bu işə başlamaq olardı. Bunu açıq etiraf eləmək lazımdır ki, hər tərəfli Ukraynaya dəstək verən Qərb ölkələrinin bu köməyin çatdırılmasında ləngliklər var prinsip etibarilə. Ona görə təəssüf eləyirəm, o günahsız insanların tələf edilməsi böyük bir təəssüf hissi yaradır. Amma müharibənin taleyini bu mülki əhaliyə divan tutmaq həll eləmir. Önəmli hadisə Kurskda baş verir. Artıq Ukrayna Kurskun böyük bir ərazisini nəzarətə götürüb, möhkəmlənib. Artıq bir aya yaxındır ki, Rusiya Ukraynanın həmin o qüvvələrini Kurskdan, yəni öz ərazisindən çıxarda bilmir. Özlərinə təsəlli verirlər, gəlirlər təyyarələrlə, döyüş təyyarələrlə, helikopterlərlə, biraz bombalayırlar Ukrayna mövqelərini, çıxıb gedirlər, amma hücum eləyə bilmirlər. O qüvvəni yarada bilmirlər ki, Kurska girmiş Ukrayna ordusunu oradan vurub çıxarsınlar. Bax, savaşda yeni dönüşü bu yaradır. Yoxsa ki, Poltavaya, başqa Lvova və başqa Ukrayna şəhərlərinə mülki əhaliyə divan tutulması, hətta bir sıra elektrik stansiyalarının sıradan çıxarılması savaşda dönüş yaratmır. Analoji hədəflər, daha vacib hədəfləri Ukrayna vurur. Ukrayna mülki hədəfləri vurmur. Gedib məktəb, xəstəxana dağıtmır. Amma Ukrayna, məsələn, neft emalı zavodlarını sıradan çıxardır. Çoxlu sayda, 60-dan artıq neft emalı zavodu və neft bazanı bu ilin əvvəlindən vurublar. Təsəvvür edin. İndi son vaxtlar Moskvadakı hədəfləri vururlar. Ukraynadan 1500-2000 kilometr məsafədəki hədəfləri vururlar. İndi də Rusiya birinci məsələ. Nəyə görə bu mülki obyektlərə hücum eləyir? İki, nəticəsi nə olacaq? Birinci, ona görə hücum eləyir ki, Rusiya hakimiyyəti çox pərtdir. Yəni, bu qədər böyük iddia ilə özlərini dünyaya təbliğ ediblər. Yadınızdadır, cəmi 4-5 il bundan qabaq Rusiya təbliğatçıları deyirdilər ki, kim Lavrovla dil tapa bilməsə, nəzərə alsın ki, ardınca Şoygu gələcək. Şoygunu göndərər, yox, başa salar. Televiziyadan bunu açıq bütün dünyaya meydan oxuyurdular ki, yəni Lavrov bunların xarici işlər naziridir. Lavrov gedib ona deyəcək ki, filan işi belə eləmək lazımdır. Başa düşməsə, Şoygu Rus tanklarının köməyi ilə onu başa salar. Bax, bu dildə danışan bir ölkədən söhbət gedir. İndi bu ölkə öz torpaqlarını qoruya bilmir. Pərtdilər. Putinin reytingi sürətlə düşür. Ölkənin içində hətta elita daxilində çıxış yolları araşdırmağa başlayıblar. Axtarırlar çıxış yollarını. Və ona görə də Rusiya hakimiyyəti o zəiflik kompleksindən çıxmaqdan ötürü əlində nə var? Müəyyən bir raketlər var. Onlar həmişə 800-900 raket ehtiyatda saxlayırlar. Axı, böyük-böyük NATO ilə qarşı durmadan danışırlar. Ona görə də müəyyən bir miqdarda İndi Ukrayna kəşfiyyatının məlumatına görə haradasa 800-900 arası rezerv raketləri olur. Bu, balaca rəqəmdir. Müharibə başlayanda Rusiyanın 7-8 min raketi var idi. Baxın, 10%-i qalıb. Deməli, indi 800-900 arası rezerv raketləri olur. Yerdə qalan o rezervdən kənar demək olar ki, ay ərzində istehsal elədiklərini bir-iki günə atırlar. İndi o rezervdən çox istifadə edirlər. Pərtçilikdən çıxmaqdan ötürü, zəifliklərini örtbasdır etməkdən ötürü, həmin o zərbələrlə ki, bina dağıntıları göstərirlər, sonra da məsələn hansısa bir, nə bilim, qradı vururlar, sonra da deyirlər ki, yox, Patriot-u vurmuşuq, Haymars-ı vurmuşuq.
ölkənin daxilində populist təbliğat üçün istifadə edirlər bu raket hücumlarından. Birinci bax məqsədləri budur. Məqsədləri budur ki, həmin bu Ukraynanın dərinliklərinə hücum eləmək tək əllərindəki çarə budur. Başqa çarələri qalmıyor. Başqa vasitələri yoxdur. Normal, nizami ordu ilə gəlib əks hücum təşkil edib Kursk'da Ukraynanın nəzarətinə keçmiş torpaqlarını azad eləyə bilmirlər. Deməli, bax, birinci məsələ budur. İki, yaxşı, bu qeyri-simmetrik zərbələr, yəni qeyri-adi və anti-insani mülki obyektlərə vurulan zərbələr hansı nəticələr gətirib çıxardacaq? Mən əminəm ki, bir, Ukraynanın daxilində bu biraz öləzimiş, baxmayın da, 3 ilə yaxındır ki, savaş gedir. 100 minlərlə insan itki veriblər. Ona görə də o savaş ruhu biraz zədələnmişdir. O, savaşmaq ruhunu daha da qızışdıracaq. Yəni, dinc insanlara divan tutulması, ağına bozuna baxmadan, mülki obyektlərə, İskəndər raketləri ilə, sirkonlarla zərbə vurmaq, insanları hiddətləndirəcək, bu bir nəticə. İki, həmin o beynəlxalq təşkilatlar, az öncə mən də tənqid elədim, onlar düşünməli olacaqlar ki, bizim dəngliyimiz real olaraq Ukrayna əhalisinin ağır itkilərini gətirib çıxardır. Deməli, bu hava hücumundan müdafiə sistemlərini çox vermək lazımdır, vaxtında vermək lazımdır, daha yaxşı silahlar vermək lazımdır. Elə demə, bu olacaq nəticə. 3. Ukrayna neçə müddətdir ki, qərbdən tələb eləyir ki, onun sərhədinə yaxın ərazidəki hərbi obyektləri vurmağa ona uzaq mənzilli raketlər versinlər. Hələ bu razılığı ABŞ və digər qərb ölkələri vermirlər. Hələ də düşünürlər ki, bu razılığın verilməsi əlavə gərginliyə, daha da savaşın böyüməsinə, eskalasiya səbəb ola bilər. Mən şəxsən bunu əsaslı saymıram. Mən Ukraynanın mövqeyini bu məsələdə haqlı sayıram. Amma hələlik bu qərar yoxdur. Amma bu demək deyil ki, bu qərar olmayacaq. Baxın, hər belə addım, yəni Rusiyanın hal-hazırda dinc əhaliyə qarşı qəddarlığı mən əminəm ki, Avropada və ABŞ-da Ukraynaya dəstək artıracaq, yeni silahların verilməsinə səbəb olacaq, yeni maliyyələşməyə səbəb olacaq və az sonra siz görəcəksiniz bunun nəticəsini ki, bir müddətdən sonra həmin indi bugün gördüyümüz o mülki əhalisinin yaşadılan faciə Ukraynaya əlavə köməyin edilməsinə gətirib çıxarılacaq. Deməli, Ukraynaya imkanlar yaradılacaq ki, daha uzaq mənzilli raketlərlə Rusiya ərazisini vursun. Hətta ABŞ-ın, Böyük Britaniyanın, Fransanın raketləri ilə bunu vurmağa imkan verməyəcəklərsə belə, Ukraynanın özünə şərait yaradacaqlar ki, sürətlə Ukraynanın hərbi sənaye kompleksi özü belə uzaq mənzilli raketlər istehsal eləsin. Artıq anons eləyiblər. Artıq anons eləyiblər 500 km, hətta 600-700 km vura biləcək Ukrayna özünün ballistik raketlərini istehsal eləməyə hazırlaşır. Ona görə də hesab edirəm ki, indi hal-hazırda Rusiya rəhbərliyinin öz daxili auditoriyasına təsəllü üçün Kursk məğlubiyyətini örtbastır etmək üçün apardığı bu aqressiv və anti-humanist kampaniya yenə də bu meran effekti ilə özünü vuracaq, Ukraynanın mövqeyinin və dəstəyinin daha da artmasına gətirib çıxardacaq.